Gülendam Eldar kızı. Tərtər rayonunda xalçaçılıq qrupunda usta işləyirəm. Burada qızlarımız 128 nəfər işçimiz var hal-hazırda. Yaxşı da fəaliyyətdədirlər, gözəl kollektivimiz var, çox-çox razıyam. Buradan öz təşəkkürümü bildirirəm Vidadə müəllimə, Azər Xalçanın müdürü, Neva xanıma, onun burada bu işdə əziyyət olanların hamısına öz təşəkkürümü bildirirəm. Nə qədər insanlara sevinç bəxş eləmişsiniz, çox sağ olun, sizə öz təşəkkür eləyirəm. Həvəslə də öyrənirlər. Günortaya kimi bir ismenimiz var, günortadan sonra isə qəsəbədən gələnlərimiz var. Yaxşı da fəaliyyətdədirlər. İnşallah tezliklə də fabrikimizə köçərik. Çox sevinirəm ki, bu iş açıldı.